akşamınız xeyir. May ayının 23-ünə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Respublika ərazisində havanın əsasən yağmursuz olacağı, lakin gündüz saatlarında bəzi şimal və qərb rayonlarında yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında gündüz arabir yağış yağacağı gözlənilir. Gecə 9-14 dərəcə isti, gündüz müsbət 23-28 dərəcə olacaq. Şərqi Zəngəzurda gün ərzində yağıntılı hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 5-10 dərəcə isti, gündüz müsbət 10-15 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən-Gədəbəydə havanın gündüz arabir yağmurlu keçəcəyi bildirilir. Hərarət gecə 5-10 dərəcə isti, gündüz müsbət 10-15 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə gündüz saatlarında bəzi yerlərdə yağış yağacağı gözlənilir. Sinoptiklər gecə 10-15 dərəcə, gündüz 23-28 dərəcə isti olacağını vəd edirlər. Şimal, qərb və şimal rayonlarında dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi bildirilir. Gecə 9-14 dərəcə, gündüz 22-27 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə isti, gündüz müsbət 17-22 dərəcə olacaq. Mərkəz aranda yağmursuz hava şəraiti hökm sürəcək. Termometrlər gecə 13-18 dərəcə isti, gündüz müsbət 25-30 dərəcəni göstərəcək. Cənub bölgəsində gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı bildirilir. Hərarət gecə 13-16 dərəcə isti, gündüz müsbət 22-27 dərəcə, dağlarda gecə 13-15 dərəcə, gündüz 18-23 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın yağmursuz keçəcəyi gözlənilir. Şimal küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 14-18 dərəcə isti, gündüz 24-29 dərəcə olacaq. Gəncə şəhərində gündüz saatlarında yağış yağacağı gözlənilir. Gecə 15, gündüz 27 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Və sonda geyinmə görə Gəncə şəhəri Nizami küçəsi 23-də yerləşən Vipaus mağazasına öz təşəkkürümü bildirirəm. Sağ olun, salamat qalın.